Ölkə ərazisində fevralın 16-sında Bakıdakı Abşeron yarımadasında arabir yağıntılı olacağı gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Yarımadanın bəzi yerlərində intensivləşəcəyi, səhər saatlarında sulu qara keçəcəyi ehtimalı var. Arabir güclənən şimal-qərb küləyi axşama doğru zəifləyəcək. Havanın temperaturu gecə və gündüz 4-7 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sunundan 768 mm civə sununa yüksələcək. Nisbi rütubət 80-90% olacaq. Azərbaycan rayonlarında bəzi yerlərdə arabir yağıntılı olacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Arabir duman olacaq. Qərb küləyi bəzi şərq rayonlarında arabir güclənəcək. Havanın temperaturu gecə 2-6 dərəcə isti, gündüz 6-10 dərəcə isti olacaq. Dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq.